Bonodiya Beynəxəq Hospitalında unikal ürək əməliyyatı həyata keçirilib. Hospitala öt kəsəsində daş şikayəti ilə müraciət edən 48 yaşlı pasiyentə tibbi baxış keçirilib. Əməliyyat hazırlığı zamanı pasiyentin ürəyində problem olduğu məlum olub. Nəticədə anjioqrafiya zamanı xəstənin ürəyinin sağ damarında tam tıxanma aşkar edilib. Buna tibbdə xroniki total okluziya deyilir. Bonodiya Beynəxəq Hospitalında dünya çapında məşhur italyalı professor Alfredo Galasi Azərbaycanda ilk dəfə olaraq ürəyin sol damarından girərək sağ damardakı тарлығы ортадан қалдырып. A fantastic day. Bu gün möhtəşəm gündür. İlk dəfədir ki, ürək damarının xroniki tam tıxanmasından əziyyət çəkən xəstəni müalicə etmişik. Bu, bütün dünyada kardioloqlar üçün çox çətin və ciddi bir işdir. Əməliyyatı retrograd metodla həyata keçirdik. Bu, Azərbaycan da, Bakıda ilk belə əməliyyatdır. Layihədə iştirak etməkdən çox məmnunam. Bu cür proseduru icra etmək üçün xəstəxanada müəyyən uyğun şərait, avadanlıq, ekspert qrupu, yaxşı komanda, anesteziooloqlar, kardioloqlar, cərrahlara ehtiyacı var. Çünki bu prosedur çox mürəkkəbdir. Proses zamanı cərrahada ehtiyac ola bilər. Mürəkkəb bir komanda olaraq çalışdıq. Şadam ki, uzun illərdən sonra layihəmiz uğurlu oldu. Layihənin tərkib hissəsi olduğuma görə çox şadam. Əlbəttə, bu bir ilki idi, lakin gələcəkdə də bu cür əməliyyatları icra edəcəyik. I want to show you now what we did. Knehtdiyimizi sizə göstərmək istəyirəm. Bu saxtac damarın xroniki tam tıxanmasından əziyyət çəkən xəstənin ürəyi idi. Ürəydə saxtac damarı çətinliklə görmək olar. Çünki o tamamilə tıxanıb. Gördüyünüz kimi, bu yan damarlardan keçməklə ürəyi dolanan naqildi. Biz əməliyyat nəticəsində ürəyə stent qoymağa nail olduq. Təsəvvür edin, əməliyyat 2 saat çəkdi. Lakin əməliyyatın sonunda yekun nəticəyə baxdıqda arteriya möhtəşəm görünür. Əvvəlki təsvirdə isə bu görmək olmurdu. Xəstənin sinəsində ağrı var idi. Ondan angina, təngnəfəslik simptomları müşahidə edilirdi. Səbəbi isə xəstənin ilk dəfə infarkt vurduğu zamanı onun ürəyindəki bu arteriyanın artıq 2 il xroniki olaraq tıxanması olub. Lakin ürək damarı mədəciy hələ də həyati funksiyasını itirməmişdi. Məhz buna görə onun sinəsində ağrılar yaranmış və təngnəfəslikdən əziyyət çəkirdi. Ona görə də bu ürək xəstəliyini aradan qaldırmalı idi. Möhtəşəm komanda, tibb bacıq qardaşları, texniki işçilər, həkimlər, anestezioloji qlər və cərrahlarla birlikdə bunu etdik. İndi bizəminik ki, daha mürəkkəb prosedurları həyata keçirə bilərik. Əlbəttə, bu ilk belə əməliyyat idi, lakin əminəm ki, xəstəxana şərait tac damar xəstəliklərindən əziyyət çəkən xəstələri qəbul etməyə hazırdır to accept almost difficult part of the almost difficult patient for coronary artery disease Qeyd edək ki, əməliyyatı uğurla keçən 48 yaşlı pasiyentin vəziyyəti normaldir.